Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Neftçilər metrosu yaxınlığında, Nazlı Şadlı Sarayın yanında 19 mərtəbəli binanın 18-ci mərtəbəsindən mənzil təqdim edəcəm. Mənzilin üstündə bir mərtəbə və sonra da bir dənə mansart var. Yəni tam mərtəbədir. Bura mənzilimizin gördüyünüz kimi zalıdır. Çox iri zalı var. Burada mənzilimizin balkonu yerləşir. Gördüyünüz kimi gözəl mənzərəsi var. Gördüyünüz kimi həm də dənizə baxır. Mənzil çox gözəl təmir olunub. Təmirdən sonra demək olar ki, yaşayış olmuyor. Bura mənzilimizin girişi səsdir. Keramogranit olan hər yer isti pol. Kollektorlar burada yerləşir. Üzr istəyirəm. Gördüyünüz kimi. Su, qaz, işıq daimidir. İstilik sistemi kombidir. Bütün elektrik şəbəkəsi yenilənib. Gördüyünüz kimi çox gözəl. Kukla mebel də yığılıb. Bura mənzilimizin yataq otağıdır. Yataq otağında mebellər hazırdır. Gördüyünüz kimi tam təmirli mənzildir. Həm də həmənki balkona buradan da çıxışı var. Kombisi, qaz sayğacı, hər bir şey, bütün aksesuarlar quraşdırılıb. Cəmi 2-3 saat yaşayış olub. Yaydan yaya gəliblər. Gördüyünüz kimi. Qiymət çox münasibdir. Aşağıda qeyd edəcəm. Burada mənzilimizin sanitar qovşağıdır. Gördüyünüz kimi tam təmirlidir. Burada isti poldur. İşıqlarında dəyişmək lazımdır. Yaşayış olmadığına görə. Burası hamısı isti pol, hamısı mətbəxtə, girişdə, hamısı isti pol. Kirayə vermək üçün ideal variantdır. Haradasa 500-550 manata tam içi dolu vəziyyətdə vermək olar. Bu vəziyyətdə 450 manata kirayə vermək olar, rahat. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.